azərbaycanlılar bu gün xilas olduqlarını düşündükləri bir rejim, bir sistem tərəfindən istehsal olunmuş filmlərə təkrar baxmaq istəsinlər. Qısaca desəm, çünki Azərbaycan milli kimliyi əslində, yəni bir çox iddiaların əksinə tam da 60-cı illərdən sonra, 50-lərin ortalarından sonra, yəni Stalindən sonra Sovet dönəmində qurulub. Yəni kökləri əslində Azərbaycanlı, bugünkü Azərbaycan milli kimliyinin kökləri orada axtarmaq lazımdır. diqqətimi çəkdi ki, demək, Sovetlərə qarşı Azərbaycanda bir tərəfdən hakim bir nitq var ki, yəni Sovetlərdən qopmuşuq, onlardan müstəqil olmuşuq. Yəni Sovetləri bir imperializm kimi göstərən ya da bir Azərbaycanı Sovetlər tərkibində bir müstəmləkə kimi göstərən bir hakim dil var idi. Bu 90-cı illərdən etibarən gələn bir dil idi. Amma 2000-ci illərdə həm də bir tərəfdən də keçmiş Azərbaycan Sovet kinolarına qarşı bir maraq oyandığını, maraq olduğunu müşahidə elədi. Bunu bir çox televiziyalar eyni filmləri təkrar-təkrar göstərməklə tutmuş. Daha sonra 2010-cu ildən sonra hətta bu dijital platformalarında genişlənməsi ilə, sosial medianın genişlənməsi ilə YouTube-da görmək olar bu gün artıq, nə bilim, reklamlarda görmək olar. Bir çox yerdə keçmiş Sovet filmlərinə qarşı bir maraq olduğunu müşahidə edildim. Yəni, burada bir paradoks var. Bir tərəfdən Sovetlərə qarşı belə bir, demək ki, onlar, o haradasa işğalçı kimi danışılan bir hakimlik. Bir tərəfdən də, amma həmin vaxtı istehsal olunmuş filmlərə qarşı bir maraq və bu bir çox yerdə də görə bilirdik bu filmləri. Bir çox mədəni sferalara da girə bilirdik bu filmlər. Bu paradoksun nə ilə bağlı ola biləcəyini fikirləşdim. Çünki bu paradoksu öyrənmək ona görə əhəmiyyətli idi ki, bu bugünkü Azərbaycanın belə deyək, ictimai təhtəşüuru ilə bağlı nəsə xəbər verirdi, bir şeydən xəbər verirdi. Buna görə də yəni mən onsuz da kino üzərinə çalışırdım. Yəni bu mövzuda çalışmağa qərar verdim. Və bu mövzuda çalışarkən həm sosiologiyadan, həm kino analizlərindən və s. həm kino tarixindən, Azərbaycan Sovet kino tarixindən istifadə edərək gəldim, müəyyən qənaətlər oldu. Yəni bunu da elmi şəklində yazdım. Gəldiyim qənaətlərə görə bunun bəziləri ümumiyyətlə heç Azərbaycanla bağlı olmayan məsələlərdir, bəziləri isə sırf Azərbaycanla ya da Sovetlərlə bağlı olan, post-Sovet ölkələri ilə bağlı olan məsələlər idi. Yəni, əsasən bunu üç başlıq altında görə bilərik bu keçmiş Sovet filmlərinə olan marağı. Birincisi təbii ki, bütün dünyada görünən nostalgiya ilə bağlıydı. Nostalgiya əslində yeni bir termin deyil, yəni 17-ci əsrdən sonra İsveçrədə tibb sahəsində ortaya çıxmış bir sözdür. Nostos və algiya sözləri, yəni evə qayıdış və algiya həsrət deməkdir. Yəni ev həsrəti, evə qayıtmaq istəyi və s. kimi. Bunu bir xəstəlik kimi görüb ilk başda İsveçrəli həkimlər. Bir müalicə yazılırdı buna və s. Amma nostalgiyanın əsas geniş yayılması 1970-ci illərdən sonra ortaya çıxır. Çünki 20-ci əsrin əvvəlləri Svetlana Boymun dediyi kimi, yəni 20-ci əsr ütopiya ilə başladı, nostalgiya ilə bitdi deyirdi o. Yəni 20-ci əsr böyük ütopiyaların, böyük xəyalların əsri idi. Daha doğrusu 19-cu əsrdən gələn, onları artıq həqiqətə, reallığa çevirməyə çalışan bir əsr idi. Amma 60-cı illərdə artıq o Parisdəki son tələbə hərəkatlarının da yatışması ilə bir yerdə o ütopiyaların məğlubiyyətə müəyyən mənada uyması bir geri ütopiyaya səbəb oldu. Nostalgiya da bununla bağlı idi və 70-ci illərdə etibarən yavaş-yavaş nostalgiya, keçmişə qayıtmaq, keçmişə həsrət duymaq hissləri oyandı. Bu amma 2000-ci illərdən sonra daha da, xüsusən Sovetlərin də dağılmasından sonra 2000-ci illərdə daha da çox böyük vüsət alıbdır. Artıq bu o qədər böyük vüsət alıb ki,
Tersi filmlerle bağlı değil, birçok yerde bunu görebilir. Bu artık maskultun da bir parçasıdır nostaljiye ve dünyanın her tarafında böyle geçmişe doğru bir, böyle bir hasret olmuş. Bu zamanla da bağlıdır. Uşaklığına kayıtma hasreti, eve kayıtma hasreti vesaire. Yani birçok bunun muhtelif formalar var ama bu hakta çok danışmak istemiyorum çünkü bu sırf Azerbaycan'la bağlı bir şey değil. Bu bütün dünyayla bağlı bir şey nostalji. Yani her yerde bununla bağlı izler var. Tabii ki Sovyet nostaljiyasının özünde məxsus xüsusiyyətləri də var, amma yenə də bu nostalgiya məsələsi geniş, çox daha geniş bir məsələdir. Ona görə bunu bir kənara qoysaq. İkincisi, kinonun özü ilə bağlı, kinonun gücü, kinonun potensialı ilə bağlı bir məsələ vardır. Yəni, niyə bu məsəl üçün ədəbiyyatda deyil də, daha çox kinoda və digər vizual sahələrdə ortaya çıxırdı. Xüsusən kinoda niyə daha çoxdur bu? Bu da yenə sırf Azərbaycanla bağlı bir məsələ deyil, bu yenə başqa yerlərdə də keçmiş filmlərə, deyək ki, məsələn, nümunə versək, Türkiyədə Yeşilsan filmlərinə hələ də baxılır təkrar-təkrar. Yəni, bu da sırf Azərbaycanla bağlı bir şey deyildir. Buradakı kinonun potensialı deyəndə kinonun gücü, təbii ki, kinonun bir çox duyğu orqanlarımızı bir araya gətirdiyi üçün, bizi onun içinə həbs elədiyi üçün kino özünün, kinonun digər sənət formlarından daha güclü bir təsiri olduğu var. Bu ayrı bir məsələ. Amma burada, yəni keçmişlə bağlı olan məsələdə ya da ümumiyyətlə kinonun mənim burada əsas vurğulamaq istədiyim şey psixanalitik gücündən söhbət gedir daha çox. Yəni psixanalitik film nəzəriyyələri xüsusən bu mövzuda çox geniş yazıblar. Bu Lacan'ın psixanalitikasından sonra daha da geniş Baudry və Metz kimi nəzəriyyətçilər tərəfindən yazılıb. Amma bundan əvvəl də yazılıbdır. Məsəl üçün deyək ki, Barbara Love yazırdı ki, kino ona görə daha güclüdür ki, kino Freud'un o psixanalitikasından yola çıxaraq yazdı. Freud bizdə insanda necə ki, uşaqlığa qarşı uşaqlıqdan qopabilir. Yəni, uşaq vaxtı hər şeyə hakim olma, iqtidar sahib olma bir dürtüsü, instinkti var. Amma böyüdükcə, reallıqla barışdıqca belə deyək ki, müəyyən qədər bunu heç də hər şeyə sahib ola bilməyəcəyimizi anlayırıq. Amma o uşaqlıqdan qalan bir deyək ki, artıqlar mütləq bizdə qalır da. O tamamilə ondan qopa bilmirik. Kimin də çox, kimin də az və s. Və bu bizim həz mənbəyimizdir. Onu arzu nəsləsində, onu yaxınlamağa çalışırıq davamında. Barbara Love deyir ki, kinonun tamaşaçıya bu cür verdiyi bir həz var. Yəni, uşaqlıqdan qalan o, necə ki, o həz qopa bilməmə istəyi ki var. Eynisini tamaşaçı kinoya qarşı, kinoda baxışın sahibi olaraq iqtidar sahibi olduğunu, hər şeyə nəzarət elədiyini, hər şeyə baxdığını hissini verdiyi üçün, hər şey onun nəzarətində olduğu hissini verdiyi üçün kinonun bu cür belə bir potensialı gücü var. 70-ci illərdə Metz və Baudry'nin Lacan'dan sonra, Lacan'ın nəzəriyyəsindən sonra buna yeniliklər də gətirmişdi. Lacan'ın uşaqlıqdakı ayna mərhələsi ilə kinoya baxmaq arasında paralelliklər qurdular onlar. Yəni, necə ki, aynaya uşaq ilk dəfə ayna ilə tanış olanda, aynanı görəndə ya da özü ilə bağlı fikirləri başqasından eşidəndə özündən qopur, həm özündən qopur, həm də özünü, bütövlüyünü yaxaladığı hissinə qapılırsa, yəni belə bir aralıq nöqtə qalırsa. Eyni tamaşaçı da pərdə ilə, pərdənin bir növ ayna, yəni kino pərdəni, bir növ ayna funksiyası yerinə yetirdiyini yazırdılar və bunun eyni bu şəkildə tamaşasını filmə bağladığını deyirdilər. Bu da geniş mövzudur, yəni bu psixanalitik film nəzəriyyəsi, yəni bu kinonun potensialı gücü. Amma yenə dediyim kimi, bu da sadəcə Azərbaycanla bağlı bir şey deyil. Bu kino, hətta bu sadəcə keçmişlə də bağlı deyil. Bütün kino ilə bağlı bir məsələdir. Amma niyə ki, başqa sənət növlərində deyil də sırf kinoda olmağının bir səbəbi də budur. Yəni, kinonun bu cür bir psixanalitik gücü, potensialının güclü olması. Və amma mən burada əsas ona görə danışmasam üçüncü məsələdir. Yəni, burada, üçüncü məsələ dediyimdə sırf Azərbaycan kinosunu nəzərdə tuturam. Niyə Azərbaycanlılar bugün haradasa xilas olduqlarını düşündükləri bir rejim, bir sistem tərəfindən istehsal olunmuş filmlərə təkrar baxmaq istəsinlər. Yəni, bu əslində bunu anlamaq çalışır. Və bunu da anlamağa çalışanda, baxan çalışanda Azərbaycanla bağlı gördüyüm məsələ odur ki,
Qısaca desəm, çünki Azərbaycanın milli kimliyi əslində, yəni bir çox iddiaların əksinə tam da 60-cı illərdən sonra, 50-lərin ortalarından sonra, yəni Stalindən sonra Sovet dönəmində qurduq. Yəni kökləri əslində Azərbaycanlı, bugünkü Azərbaycan milli kimliyinin kökləri orada axtarmaq lazımdır. Bunu təbii ki, əsasən Azərbaycan milli kökləri ilə, milli kimliyi ilə bağlı məsələlərdə daha çox ADR və ya onunla da əvvələ və s. aparılır. Amma bəzi nəzəriyyətçilər isə əksinə deyirlər ki, bu heç də o qədər şey deyil, keçmiş deyil. Azərbaycanlıların milli kimliyi daha çox 50-lərdən sonra qurulmağa başlayıb və bunun da əsas səbəbi odur ki, modernləşmə ilə bağlı əsas mərhələlərini Azərbaycan həmin dövrdə keçdi, yəni inkişaf mərhələlərini. Çünki milli kimliyin qurulması modernləşmə ilə bir yerdə həyata keçirilən bir məsələdir. Modernləşmə Azərbaycanda əvvəl də başlamışdı, amma bunun bütün geniş təbəqələrə yayılması Sovetlər vaxtında başlayıbdı. Sovetlər vaxtında başlamasına baxmayaraq, rəfah olaraq, yəni insanların əl çatımlığı olaraq, insanların kinoya ən azından getmə və ya, çünki kino sadəcə reallığı göstərən bir şey deyil, belə deyək, həm də reallığı quran bir şeydir. Yəni, kinoya baxan biri ondan sonra çıxdığı həyatda, həyatın da o kinoda kimi davam elədiyi fikri ilə çıxır. Yəni, bu, oradakı o milli kimliyi görən insan öz həyatında da o milli kimliyi bir növü aparır, axtarır, orada da yaşamağa başlayır. Bu, kinoya əl çatımlılıq həmin dövrdən sonra başlayır. Sadəcə kino da deyil. Ümumiyyətlə, bu, belə deyək, informasiya vasitələrinin, kommunikasiya vasitələrinin geniş yayılması, məsəl üçün, belə deyək də, kimliyi etnik qrupun içərisindəki fərdlər arasında nə qədər çox milli kimliyi, nə qədər çox informasiya, kommunikasiya vasitəsi artarsa, bu cür onda qurulmağa başlayır milli kimlik teorilərinin əsasında budur. Məsəl üçün, deyək ki, Benedict Anderson xəyali icmalar deyildi buna. Çünki modernlikdən əvvəl belə bir icma, yəni milli kimliyi mümkün ola bilməzdi. Çünki bir-birini tanımayan insanlar ancaq deyək ki, hansısa eyni ortaq qəzeti oxuyaraq eyni millətə aid olduğunu hiss edir. Hansısa eyni ortaq 50-ci illərə gələndə eyni ortaq filmə baxaraq eyni kimliyə aid olduqlarını hiss edə bilərdi. Və Azərbaycan kinosuna baxanda da Sovet dönəmində Azərbaycandakı Sovet Azərbaycan kinosu, ümumiyyətlə bütün Azərbaycan Sovet kinosu əslində milli idi, yəni bir tərəfdən. Heç vaxt o millilikdən qopmamışdı. Çünki iddiaların əslində Sovetlərə Stalin dövrünü çıxmaq şərti ilə, yəni 20-ci illərdə kolonizasiya siyasəti ilə bir yerdə, həmişə yerliliyə əslində imkan verilmişdi, üstünlük verilmişdi. Yəni, bu ikisinin modernliyi ilə milliliyi, yerliliyi bir növ birləşdirməyə çalışırdı əslində Sovetlərin teoriyası. Ona görə də həmişə bu yerlilik teması, yerlilik vurğusu Sovet kinosunda, Azərbaycan Sovet kinosunda olubdur. Sadəcə bunun formaları dəyişikdir. Deyək ki, bunun üç əsas mən kateqoriyaya haradasa görürəm, belə deyim, bu cür ayırdım. Yəni 20-30-cu illəri deyək ki, inqilabi milli filmlər, 50-ci illərin ortalarından 60-cı illərin əvvəlləri bu aranı 60-cı illərin ortalarına kimi belə deyək, bunu haradasa modernləşdirici, yenilikçi milli filmlər və 60-dan sonra, 65-dən sonraki, yəni 60-dan ortalarından sonraki Sovetlərin sonuna qədər olan ya da perestroyka qədər olan filmləri isə mühafizəkar milli filmlər olaraq kateqoriyalara ayırıram. Bunu ayırmağımın səbəbi inqilabçı milli filmlər onsuz da bəllidir. Yəni, həmin ilk dövrdə İsmət, Almaz və s. Yəni, bir çox şeydə qadınların, məsəl üçün, obrazlara baxsaq, hamısı inqilabçı obrazlardır. Yəni, inqilabçı deyəndə, yəni, cəmiyyət inqilabi şəkildə dəyişdirməyə çalışan filmlərdir bunlar. Yəni, onlar da vurğu çox böyükdür. 50-lərin ortasından 60-ların ortasına qədər olan filmlərdə buradakı millilik belə deyək, artıq o inqilabi güc yoxdur, amma yenə də hardasa modernləşmə belə deyək, xoş görülür, modernləşmə tərəfdarıdır bu filmlər, inşaatlar göstərilir. Qadın obrazlardan yenə danışsaq, qadın obrazları inqilabçı olmasa belə yenə də güclü qadın obrazlar var. Məsəl üçün Aygün var, Əhməd Aradadır da,
Nərciz var. Bütün bu güzdü qadın obrazları hələ də görə bilirik. Amma 65-dən sonraki filmlərdə daha çox artıq mühafizəkar milli dediyimiz, yəni artıq premodern ənənəvi dəyərlər filmlərdə daha çox görünməyə başlayır. Ən çox da çox görünməyir. Demək olar ki, tamamilə bunların əhatəsi altındadır. Yəni bu nədir premodern dəyərlər? Yəni artıq daha çox keçmişə qayıdış, özə qayıdış, özümüzə qayıdış kimi temalar ya da belə deyək, qadın-kişi rollarında artıq kişi demək olar ki, bütün filmlərdə əsas rol kişidədir. Qadın onu ya bir tamamlayıcısı, ya onu fəlakət gətirən, ya ona deyək ki, onu əxlaqi dəyərlərə ucaldan hansısa ana obrazı və s. kimi saflıq, iffət. Bu cür şeyləri təmsil edir. Bir iki nümunə versək, filmlərin adından da onsuz da bir çox şey görünür. Yeddi oğul istərəm məsəl üçün, yəni çox bariz şəkildə qadın kişi bölgüsü orada çox aydındır. Nə bilim, və yaxud Xatirələr sahili, Çavdarların izi ilə bir çox filmdə məsəl Çavdarların izi ilə hansısa şəhərdən gəlmiş bir mühəndis öz yerli Laz kəndindəki keçmişə dair xatirələrə, onun qədimliyinə heç əhəmiyyət vermədə yol çəkməyə çalışır, amma yerli əhali bunu qarşısına alır və s. Məsələn, burada bir kiçik də bir müqayisə aparsaq, halbuki məsələn 60-cı illərin əvvəlində ona görə modernləşmə daha hələ yüksək dediyim ki, məsələn, Əhməd Aradar fikirləşir. Əhməd Aradarın da tam tərsində kənddə hələ də deyək ki, hansısa bir problem gedir şəhərdə həll olunur. Yəni şəhərdən yana, urbanizasiyadan yana, sənayeləşmədən yanaydı. Amma 65-dən sonrakı filmlər artıq bir növ bunların əleyhinə daha çox ənənəvi filmlər idi. Və bu film buna görə də bu gün azərbaycanlıların baxdığı, özünü tapdığı filmlər və ona görə də bugünkü daha çox sevilən filmlər, daha çox bu 65-dən sonra çəkilən filmlərdə daha çox üstünlük görür. Çünki bu gün yaşadığımız dəyərlər, milli kimlik və s. daha çox o dövrdə qurulmuş milli kimliyin, dəyərlərin davamıdır. Onlarla belə deyək, bir-birindən, yəni demək belə yekunlaşdırsa, SSRİ ilə bugünkü Azərbaycan arasında, yəni o bəhs elədiyim dönəmlə bugünkü Azərbaycan arasında bir qopma yox, bir davamlılıq münasibəti olduğunu nəzərə alıb, yəni bugünə də o cür baxmaq lazımdır.